Hər vaxtınız xeyir olsun dəyərliz izləyicilər. Bu gün adından da gördüyünüz kimi biz musiqi məktəblərində tədrisdən danışacağıq. Necə olmalıdır ki, uşaq həm notu bilsin, həm musiqiçi kimi formalaşsın, həm də yaxşı ifa hını bacarsın. Burada ə, sadəcə şəxsi düşüncələrimdir, öyrəndiklərimdir, bildiklərimdir. Gənc izləyicilərə inşallah ki, yeni başlayacaq müəllimlərə dəstəkdəyəm məqsəddə olar. Yaşlı müəllimlərdən üzr istəyirəm, öz müəllimlərimiz var, onlar daha detal daha gözəl məlumat verə bilərlər amma mən də bildiklərimi ən azından paylaşmağa çalışıram. E, görək e, necə olmalıdır musiqi de, təhsili ki, nağara ifaçısı o sadəcə nağara çalan kimi yox, bir musiqici kimi yetişsin və gələcəkdə də davam elətdirmək istəyəndə bu sahədə inkişafını, məsələn, subakalavr səviyyəsində, bakalavr səviyyəsində, magistran səviyyəsində artıq ə, onun üçün ə, çox şeylər rahat olsun. Yəni bu təməli qoyanda, ə, təməli necə qoymaq lazımdır ki, not ifası da uşağın normal səviyyədə olsun. İlk öncədə burada qeyd eləmək lazımdır ki, müəllimlər savadlanmalıdır. Bunun üçün ə, dövlət ə, əlindən gələni də edir. Ə, qəbulu imtahan prosesini artıq dövlət imtahan mərkəzinin təşkilatçılığı ilə eləyirlər, yəni müəllimlərin işə qəbulunu musiqi məktəblərinə belə. Eləcə də e, bilirsiz ki, ixtisas artırmaya göndərilən müəllimlər, e, hansı ki, müəllimlər e, ali təhsil səviyyəsi və ya hələ orta ixtisas təhsil səviyyəsi yoxdur və ya hələ ixtisaslıdır, bəzən göndərilirlər yəni. Onlar ixtisas artırma Mədəniyyət Nazirliyi ixtisas artırma kursları keçir e, və orada onların ixtisas artımı üçün Ə, kurslarda gedirlər iştirak eləyirlər, dərsləri dineləyirlər əslində. Yəni burada, bu barədə çox addımlar var eləcəcə. Məsələn, müəllimlərə maarifləndirmək istəyəndə mən demirəm ki, ə, başqa sahələri də əhatə eləyəcəksən səbədə. Öz ixtisasında ona lazım olacaq səviyyədə və orada da elementar musiqi nəzəriyyəsinə daxildir mövzu. Çünki orada elementar şeyləri bilmək lazımdır notu. Demirəm ki, mən orada ə, nə bilim tonika əhəllələsinlər, nə isə, nə bilim interval, interval qursunlar və yaxud da nə bilim salfeciyadan hansı səsləri, akkordları, harmoniyada müəyyən əhəlləsinlər və yaxud da dominant septak qurdu qursunlar, həllələsinlər, neçəci pillədən dönmələrinə baxsın. Belə şeylərə ehtiyac yoxdur, yəni o qədər də o müəllimlər bilsələr nə gözəl musiqiçidirlər. Amma ehtiyac yoxdur. Onlar sadəcə elementar üzərinə lazım olan nağara ixtisasını, lazım olan şeyləri mükəmməl səviyyədə bilməyə çalışmalıdırlar və bunu öyrənmək üçün ə, sadəcə Bir elementar musiqinə dair kitabı da əli almaq olar və ya həm də bizim YouTube-da dərslərimiz var. YouTube-da playlist dərslərimiz var. Oradan girib dərsləri birinci özü baxıb, nələr öyrənib sonra uşağa keçmək olar. Vəxt təhmasi müəllimin, ağası müəllimin kitablarında, elə mənim kitabımda bir çox məlumatlar yer verilib. Bəs biz oxumağa biraz o qədər həvəskar, alışqan deyilik, xüsusən də ə, yeni nəsildə. <laughs> yəni ona görə YouTube-da dediyim kimi playlistimiz var. Playlistdə nağara dərsləri var və nəhərlə dəstəyinə girib oradan yavaş-yavaş baxa-baxa öyrənib, sonra isə onları tədris prosesində istifadə eləyə bilər. O dərslərdə də təhsil müəllim rəhbərliyi altında dərslərmə keçilməyə çalışmışam. Baxın, məncə sizin işinizə yarayacaq bir şey olacaq. Ona görə mütləq şəkildə Müəllimlərin maarifləndirilməlidir. İndi Süyünün intellekt dərslidir. Haraya yazsaz, yəni başa çıxan gənclərdən söhbət gedir ki, lapaşdılar fərqi yoxdur. Süyünün intellektdə yazacaqlar istədikləri məlumatları qarşılarına çıxaracaq. İstə dinamik şairlərdən, istə salfeci istəyir nəzəriyyə. Nə olur olsun fərqi yoxdur. Çox mövzularda Süyünün intellekt insanlara kömək edə bilər. Ona görə birinci məsələ müəllimləri maarifləndirməyi, müəllimlərin öz özlərini müəllim kimi artıq bilmələri e, beləcə uşaqlardan çəkinmələri ki, bu mənə sual versə deyiniyərəm də bilərmi yoxsa belə həçi şey müəlliməm kimi e, belə də olmalı kim yox. Müəllim öz üzərində işləməlidir daim ki, əgər e, olmasa onda bir irəlləşmə olsun. Bir şey bilib belə davamlı ol onu davamlı olu yiritməyə uşaqların hamısına bu iş deyil də. Yəni müəllim özündə gün-gündən inkişaf etməlidir pedaqoji kadr kimi. Birinci növbəyə dediyim kimi müəllimlərin özü öz üzərində işləməkləri, bilmədikləri şeyləri aradan qaldırmağa çalışmaqları. Çünki əgər müəllim öz özlüyündə nələrsə ə, öyrənib nələrsə aradan qaldıra bilmir, bilmədiklərini nələrsə özünə öyrədə bilmirsə, ə, onda da başqasından öyrədəcək. Elə bildiyi əzbər şeylər ki, budu-budu, o da olmaz yəni. Bir ə, dediyim kimi kadır, çalışmalıdır ki, müəllim daim irəli doğru getsin ki, əsəm olsa beyni də daim təzə qalsın. Mən ona görə ə, həmişə istəyərdim ki, dövlət imtahan mərkəzi tərəfindən attestasiya imtahanları keçirilsin və bilinc qiymətləndirməsi olsun. Onda heç olmasa müəllimlər e, biraz oxuyacaqlar. Hansı müəllimlər ki, oxumullar öyrənmirlər və məcburiyyət şəkildə e, nisbətən savatlarını təkrarlayacaq, yeniləyəcək və ya təsalaldanacaqlar deyə deyə bilərəm və bu da biz üçün çox önəmli faktordur. E, mən elə hətta istəyərdim ki, universitet və kollec müəllimlərinin, kasermestrlərin hamısı attestasiyadan keçirsinlər e, və elə işə təyin, təyin olunsunlar. Bu inşallah ki elə bir şeylər, onlar və daha savatlı kadrlar, daha savatlı uşaqlar yetişdirərlər. İkinci amil nəzəriyyə fənnliyi ilə ixtisas fənnini qarşılaşdırmaq. Uşağa nəzəriyyə fənnlərində bilirsiniz ki, nağara ifaçılar deyirlər ki, nağara çalandır, məsəl üçün nəzəriyyə müəllim deyək şəxs nağara çalandır. Hə, yaxşı. Yola verir getsin, dərsi soruşmur. Amma halbuki elementar musiqi nəzəriyyəsi hər bir musiqiçinin bilməli olduğu bir şey. Çünki bu elementardır da, yəni burada deyildiyi kimi elementardır. Bu hər kəsə lazım olacaq bir şeylər var burada. Səsin fiziki xüsusiyyətindən tutmuş, səsdən tutmuş danışır. İlk notun yaranmasından, nə bilim, çox mövzulardan danışır da. Gəlir lap deyənək, deyək ki, piyamoda oktavların sayından deyən, harmonik səslərdən deyə. Yəni bunu musiqinin bu, bilmək Heç vaxt ona pis ola bilməz də. Yəni bu e elementar nəzəriyyədir. O zətfakordlara qədər, dörd səslərə qədər gəlir, mənəcə dayanır elementar musiqi nəzəriyyəsi. Üç səslərin dövmələrindən sonra artılmış, əksilmişin termalaf vəlar. Yəni bunları nisbətən bilmək çox gözəldir, amma sonra harmoniya, getmək, salfeziyə getmək, bunlar okey, bunlara deyək ki, çox da e bilməsə olar. Amma elementarı ən azından bilmək lazımdır ki, bu nə səviyyədədir və məsləhət görərdim ki, naharə müəllimləri, salfeciya müəllimləri, nəzəriyyə müəllimləri ilə belədir, paralel iş aparsınlar. Çünki salfecidə keçilən fənlər naharə ixtisasında da önəmli faktor daşıyır bəziləri. Yəni dərsə getdiyiniz məsələn salfecidə bu gün nə öyrəndiniz? Falsı öyrənmisiniz. Şey artıq onun üzərində danışmaq lazımdır. Məsələn bizə lazım olan nədir? Səsin fiziki xüsusiyyəti haqqında bilirsək, hansı səs dramı, necə səslər var, uşaq soruşul sual eləməyi və yaxud ritm haqqında, təmbir haqqında temp haqqında. Ya bunlar elementar musiqi nəzəriyyə mövzularıdır. Yəni onlara istinadən paralel iş aparmaq və yaxud da özün də kömək eləmək uşağa ki, bunları bilsin və daha sonra o təbii ki, daha mürəkkəblərə keçəcəyi ölçülərə, xanələrə, dinamik işarələrə, notlara və falan-falan. Bunların hamısı elementar musiqi nəzəriyyəsidir və Bir nəğərə ifaçısına da not sətrində bunları bilmək və notu bilmək əhəmiyyətlidir. Elementar musiqi nəzəriyyəsinə dediyim dərs aparılmalıdır paraleldə bu önəmli faktordur. Axıra qədər mümkün qədər aparılmalıdır. Amma müəllim özü də nota üstünlük verməli tədris prosesində. Təbii ki, ən böyük üstünluğu ritmin ifaçılığıdır. Nə qədər gözəl ifaçı olarsa, o notu da o qədər gözəllik ifa eləyəcək. Başqa şeyləri də o qədər gözəl ifa eləyəcək. Orkestrada da gözəl çıxışlar olacaq. Əli, qolu, rahatlığı, çırpımların səlisliyi, səsin təmizliyi bu çox önəmli faktorlardır. Buna süsə düşmək lazımdır. Amma bir saat onun üstünə düşəndə bir 15 dəqiqədə notla məşq olmaq lazımdır. Ümumiyyətlə ə, bilmək lazımdır ki, notu öyrədərkən uşağa Necə başlamaq lazımdır? Necə hərəkət et etmək lazımdır? İlk başlayırıq əl zərbələrindən misal. 1-ci sinifə gələn uşağa ilk başlayırsız əl zərbələrindən. Əl zərbələrində orta çapalağı öyrədirik misal. Üçün. Orta çapalağı öyrədərkən biz ona not da haqqında da məlumat veririk. Bax, belə bir şeyləri var, notlar var. Biz notlarla çalırıq. Ə, xüsusi bir ritimdə olur, tempdə olur. Yəni notlarla başlayırıq ifa etməyə. Bax bu yumurta görürsən, o valy yumurtavari və ya ucu var. Bu bütün notdur. Bunu vurdun 4 və yəyə qədər sayırsan. Bunu aşılıyırıq uşağa və orta çapalığı o üzrə öyrədirik. Yazırıq 1, 2, 3 də məsələn dalbadə. Diri getdik, sayırıq getdik. 1 və 2 və 3 və 4 və 1 və 2 və 3 və 4 və 1 və 2 və 3 və 4. Eləcə də belə irəliləməyə başlayırıq. Qıraq şafağı ilə öyrədirik misal üçün. Qıraq şafağında ortaq e, 4 vəylə İfa eləməyə çalışırıq bütün notla. Sonra yarım notda başlayaq. Bu bütünün yarısıdır. İndidotlar haqqında dəstlərə baxın. Oradan daha rahat mənim vaxt itirməyim. Hə bu bütünün yarısıdır. Məsələn 2 vəsailər yarım notdur. Gəl bunu da ora əlavə eləyək. Bu hansı idi? Bütün not idi. Düzdür 4 və. Bu nədir? Yarım not. Məsələn 1 bütün, 1 yarım, 1 bütün. 1 və 2 və 3 və 4 və 1 və 2 və 1 və 3 və 4 və Aha. Sonra məsələn zamanla keçdik çərəyin nota. Sonra keçdik. Bu ardıcıllığı özünüz özünüzdə qura bilərsiz də saatlarınıza uyğun olaraq. Elə eləmək lazımdır ki, müvafiq bir vaxt çərçivəsində artıq biz uşağa ən azından çərəyin nota qədər ifa elətdirə bilək. Məsələn çırtma öyrəndi, orta açapla qıraq açapla öyrəndi. Məsələn 1 və 2 və 3 və 4 və 1 və 2 və 1 və 1 və 2 və 3 və saya uyğun olaraq uşağı həm ritmində saxlayırıq, ritmi öyrədirik ona sayaza 1 və 2 və 3 və ritmin içində artıq vurmağa başlayır zərbələri. Eləcə də biz uşağa təməl biliklər, artıq Ə, ən başladığı səviyyədən öyrətməyə çalışırıq. Təbii ritimlər deyim ki, böyrədin, uşaq qaçacaq, uşaq notu nədir filanla yox. Uşağa qaçır, uşaq onsuz da elementar musiqi nəzəriyyəsinə gedir, səfeciyə gedir. Yəni oynaya da biz əlaqəli işləməyə çalışırıq ki, yəni bu uşaq musiqiçi kimi yetişsin və uşağa da, da dəyər məncə maraqlı olar ki, orada öyrəndiklər boşa getmir də. Yəni öyrənirəm səfeciyə, öyrənirəm nə nəzəri, yəni demir. Ən azından görürük ki, tətbiq edir öz ixtisasında ətdimdirəm bütün günə notla yorun uşağı, təzə gəlmüş uşağı. Təbii ki, ritmin də öyrədin. Əlləriniz artıq 30-dur, amma bunu mümkün qədər not çərçivəsində eləyin ki, sabah gələcəyində bu uşaqlar notu daha yaxşı bilsinlər daha yaxşı 30 e, üzərində işləməyə çalışsınlar və bu onlara ancaq üstünlük verəcək. Çünki biz musiqiçi yetişdirməyə çalışırıq, biz nəğara çalan yetişdirməyə çalışmırıq. Çünki musiqiçi böyük qavramdır və burada e, mümkün qədər not savadı önəmli yer tutur. Sabah bilmirik hansı harda olacaq. Məsəl üçün e, elə pisxmasın özümdən götürüm. Mən məktəbi qutarıranda məsələn mən not öyrənməsəm Mən kollecni qurtarmışam. Mən ə, ali təhsili qurtarmışam. Mən magistratura qurtarmışam. Görürsünüz, bu pillələrin hamısı notla keçilən ə, tədris proseslərindən keçirdə. Ona görə də təməldə not bilgisi yaxşı olanda bu kollec müəllimi başlayır onun üzərinə isə qoymağa, çətin bir şey əkləməyə, nəsə öyrətməyə. Amma təməldə yaxşı bir şey olmayanda kollecdə zülm çəkirlər, təməli qoymağa çalışırlar. Bir tər kollecin də onun sübütdə azalıb da, 9-dan girenlər 3 il, 11-dən girenlər isə 2 il oxuyurlar da. Müddət onsuz azalıb orada da. Oradan da elə ailə təhsilə keçəndə baxırlar ki, hə biznesə var, biznesə öyrədə. Yox. Bu uşaqlıqdan 1-ci sinifdə təməl qoyulsaydı, üşə şey, kollecdə daha yaxşı şeylər, magistr turada Vapshi şey, super şeylər axtarıb öyrətmək lazımdır uşağa və uşaq da not savadılığı yüksək səviyyəyə gəlib çatacaqdır. Ona görə də dediyim kimi təməldən öyrədərkən əl zərbələrini belə, sadə ritimləri belə, məşqləri belə mütləq not əsasına vermək lazımdır ki, uşaq not bilsin. Sonrakı mərhələlərdə nəzəriyyə ilə paralel getdiyi üçün xanə dərsləri haqqında bir az danışmaq lazımdır uşağa. Hansı xanələrimiz var, hansı ölçülərimiz var, bu ölçü niyə 2 və ya sayılır, bu ölçü niyə 4 və ya sayılır? bu ölçüdə niyə 8 də 6 yazdı? Niyə nə bilm. Bu məlumatları aşılamaq lazımdır amma çərçivəsində. Məsələn 4 dəqiqə xana ölçüsündən dağılırsınız. Niyə 2 və ya sayıldığından tutmuş, sadə xana olduğunu və hətta çalacağı deyək ki, yallı əsərlə haqqında məlumatı yet uşaq vermək lazımdır. Sonra uşaq çalanda da birinci öyrətdiyiniz dumdağ dumdumdağ da dumdum. Sonra isə modla başlasa onu izah eləmək ki, bax görürsən bu 8-likdir. Bu 16-lıqdır. Bunlar da 8-lik notlardır. Bunlar xanə daxilində 8-liklər qruplaşılır. Nəzəriyyədən kəsimsiz filan-mila və sadə yallını uşağa çaldırmağa çalışırsan not ə, sətrində. Du, da, qa, du. Biz oxuyur mütləq deyə-deyə. 1 deyə. və ya 2 və 1 və ya 2 və mütləq ki dediyini çalmağı öyrənsin, yoxsa gözəyərlə baxıb ə, suluq kimi öyrənmək, yəni gözlə belə çalınırdı demək. Ondansa daha hələ təzəd o olmaz onun üçün. Daha irəli üst səviyyələrdə o yaxşı şey idi ki, baxıb o qədər şey çalıb ki, bilmirəm, amma indi o lazım deyil. Çünki bir çətin bir şey çıxanda qarşısında baxacaq sala bilməyəcək, saya da bilməyəcək. Ona görə başlayır çalmağa saya-saya, uşa 4-dəki xanının, sadıxanın üstündədirsə, o 4-də də Məkkab xanın ölçüsündə cəngi ə, cəngi ritmindən danışmaq olar, cəngi ritmi xarakterindən danışmaq olar və sonra göstərmək olar ki, cəngi ritmi fasiləli necə olur, fasiləsiz necə olur. Məsələn, fasiləsizlə başlamamaq, fasiləli ilə başlamaq lazımdır. Fasiləli ilə dum, da, qar başa salacaqsınız ki, yallıda da var idi baxdım, da gördüm 18-lik 16-lı. Sonra əksi, daqa, daan və ya daqa atın. Yəni belə-belə 30 durub ritmi uşa çal çal çalçaq. Necə idi? Soruşmaq gələn səfər, hə bu 8-lik və 16-lı belə Artıq görürsüz ritmi də not üzərində ö, oturtmağa çalışır uşaq da. Demirəm hər dəqiqə narahat edeyim uşağı ki notu notu notu. Amma bunu başa salıb gələndə təzədən soruşmaq, ə, çalsın, məşqələsin, bir müddət sonra təzədən soruşmaq necə idi? Sabahsın təzədən soruşmaq. Bu nə hasil nəticə idi? Amma belə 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 uşağa nota ə, alışdırmaq lazımdır çünki uşaq bəlkə də təhsilini not tədrisinə davam etdirəcək, subbachelor səviyyəsində imtahan verəcək. Məsəl üçün o da üzdən oxu not savadı təşkil olmuşmaydı. 25-ci ildə artıq bu qüvvə verməlidir. Və ya doğrusu texniki əsəri ifa etməəlidir. İki müxtəlif xarakterli əsəri ifa etməəlidir. Yəni orada belə tələblər var. Bu uşaq not üzərində davam etdiriləcək, bir arxestrav saz alacaq ansambla. Ona görə bu uşağa yavaş-yavaş köklüyürük hər şeyi və artıq ritimləri də not üzərində öyrənməyə başlayır. Bəzi xırdalıqları sonra başlayırıq. Əsərlər, kiçik əsərlər, məşqəllər verməyə. Or məsələn bu bitirmə oladı. Bu nə bilim nədir? Bu çox dinamik şairələrlə parallel iş aparmağa çalışırıq. Məsələn burada görsən piano yazılıb, burada piano pianissimo yazılıb, burada mezzoforte yazılıb. Fərqi yoxdur. Elə yəni, başa sala-sala uşağa dinamik şairələri də e, oynan çalmağa çalışdırırıq ki, yəni musiqi ə, ifaçılığında da onları bacalasın da, yəni ə e, belədirsə çıxmasın, kötü kimi dünbə düz çalmasın. Ya gördüyünə görə pianopianizm onda eləyə bilsin, forte end eləyə bilsin. Yəni fərqi yoxdur. Hər bir dinamik işarəni, crescendo-sunu, diminuendo-sunu, yəni hamısını yerli yerində e, keyfiyyətli şəkildə alandırmağa çalışmaq. Beləcə uşağı bir musiqisi kimi, nağrəfası kimi formalaşdıra bilərik e, və bu uşaq inşallah gələcəkdə daha da yüksək nailiyyətlər qazana bilər. Əgər ki təhsilini bu yondan davam etdirsə. Təhsili bu yondan davam etdirməsə, onsuz da yəni fərqi yoxdur. Biz e, təhsili bu yolla davam etdirəcəklər ümidüylə uşaqları öyrətməli ki, o musiqisi kimi yetişsin. Sonra elətdirməyi istəməz, elətdirməz. Amma biz e, səhv öyrətməyə başlasaq, əşyə yolu versək ki, əşi uşaqdır, onu gələcəyə davam elətdirmək istəsəsə problemlər yaşayacaq. Yəni gələcəyə e, kollecə, məsəl üçün universitetə görəcək ki, alınmır da. Yəni zülm çəkir, beyninə girmir, belə öyrənib. Dədim kimi e, paralel şəkildə Ritm dərsləri parallel şəkildə not dərslərinə keçirilməlidir. Ritm dərsləri, keçirilməli. dərsləri musiqi məktəbində ağırlıq verilməlidir. Yaxşı məşqlər elətdirilməlidir. Əl-qol 30 durulmalıdır. Amma paralelində də elementar musiqi nəzəriyyəsi ilə birlikdə notlar keçirilməlidir. Not məşqləri aparılmalıdır ki, onu da qavrasın, bilsin, biliyi olsun, hansı hansı bir səviyyədə olsun. Hansı bir səviyyədə uşaq artıq dərsə gələndə, kollecdə də gələndə, bu falan notdur, bu falan notdur, bu belə sayılır. Bu belə sayılır. Xüsusən ki, nəsə bilir. Demirəm ki, şedevrlər yaradmaq lazımdır. Yəni 5 il ərzində bunu aşılamaq uşağa çox sadə proses. Hətta əvvəllərdən birinci kursdan dediyim kimi başlasaz, bütün notla, orta çapalağa öyrətməyə, qıraq çapalağa öyrənməyə, yarım not, çeyrə notla, bunlara qata-qata məşqlər kimi versəz ki, təhmassı müəllimin məşqləri var bu barədə, çox gözəl məşqləri var. Artıq dedim ki, bu uşaq üçün not ifası o qədər çətin olmayacaq və növbəti proseslərdə kollec müəllimləri üçün problem yaratmayacaq yaxşı əsərlər də ifa eləyə biləcək, ona xarakteristika da verə biləcək. Ona görə də təhsildə kompleksləşmə lazımdır. Dədim ki, həm nəzəriyyə müəllimlərinə birlikdə işləmək, çalışmaq, həm nəzəriyyəni öz bildiyin çərçivədə uşağa aşılamaq lazımdır və onu bilmək lazımdır ən azından. Və beləcə uşağa bir musiqisin formalaşdırmaq lazımdır. Yəni mənim bu gün deyəcəklərim budur. Mən düşünürəm ki, bu tədris prosesinə daha çox xeydi, xeyirli və yararlı bir şey olacaq və belə olmalıdır. İnşallah ki e, belə olar. İnşallah ki musiqi məktəblərində not yaxşı aşılana. Çünki dediyim kimi artıq kolleciyə vermək istəyən tələbələr belə üzündən oxu not savadı e, verəcəklər, bir texniki əsər çalacaqlar, hansı ki ali təhsil məsələn qəbullarının əsərlərində ərcədə ki sadə xarakterlərlə səslər salacaqlar. Müxtəlif sadə xarakterlərlə. Ona görə uşaqların üzərinə biraz düşməyə çalışın. İxt sinifdən mən tanıdığım müəllimlər var ki, mən dediyim metodla ödədilər və o uşaqlar daha yaxşı not biliyinə, daha ə, səlis çalğıları bacarırlar və notu Çox səliqəli öz çalalarını yansıta bilirlər. Belə bu gün də bu mövzuya deməyə çalışdım. İnşallah ki, siz üçün xeyirli, faydalı, uğurlu bir video olub. Ola bilər ki, kimlərsə fikrimlə razılaşa, kimlərsə yox. Bu şəxsi fikrimdir. Ə, düşünürəm ki, bu, bu sahənin irəli getməsində böyük bir təkan verəcək amillərdən də əl yerinə yetirilərsə, yenə də təşəkkürlər ki, videonu izlədiniz. Bəyəni paylaşmağı unutmayın. Özünüzə möqayət olun. Allah hamanət.